Bağlasın cehennemi resul uşağı. Kim bakın cizlerine? Bana sizin uşağı orada sıkmalı. Kahve boş yere kahve doldurur. Neden şu an mehtep dururlar ki bu qayt oldu? Tovuzda bıçaqlanma hadisəsi baş verib. Hadisə rayonun Dilman Süleymanov adına dönük qırıqlı kənd tam orta məktəbində qeydə alınıb. Məktəbin 10-cu sinif şagirdi 2003-cü il təvəllüdlü Qarayev Rəvan Pərvizoğlu eyni məktəbin 11-ci sinif şagirdi tərəfindən bıçaqlanıb. Bel nahiyəsindən bıçaq zərbəsi alan yaralı Qazax Diagnostika Mərkəzinə yerləşdirilib. Onun vəziyyəti ağır olduğundan sonradan Gəncədəki xəstəxanaların birinə aparılıb və məktəbli dərhal əməliyyat edilib. Vəziyyətinin ağır olduğu bildirilib. Rəvan Qarayevin valideynləri bildiriblər ki, onların övladını məktəb yoldaşı dərs vaxtı bıçaqlayıb. Məktəbin direktoru Almaz Mehdiyeva deyilənlərin əsasız olduğunu və hadisə baş verən zaman məktəblilərin dərsə gəlmədiyini bildirib. Hadisə ilə bağlı Tovuz rayon polis şöbəsinə cinayət işi başlanılıb, araşdırma aparılır. Mihraliyeva Rəna Qiyas qızı. Mən o uşağın nənəsiyəm, ata nənəsiyəm. Uşağın atası da rəhmətə gedib. Uşağı səhər-səhər hazırlayıb məktəbə göndərmişik. Uşağı məktəbdən çağırıb çıxardıb, aparır uşağı bıçaqlayıb. Uşağın həmən onu bıçaqlayan anası burada müəllimədir. Böyründə elə uşaq rekert kimi hərlənir, cibində də bıçaq. Bu nə tər məktəbdə uşağın cibində bıçaq, ana da böyründə. Nə tər hərlənirlər? Və ana valideyndir. Deyək ki, məktəbin içində hərlənən uşağın cibində bıçaq nə gəzir? Burada tələb olan uşağın. Anası da müəllimdir, yanında rey verir. Dəfələrlə elənən hadisələrdə rey verib. Yetirəni boşlu çıxardır. Bunun uşağı rey getdi, göydən düşüb, yetirənin belində qoz qara-qara hərlənməlidir. Tələbim budur ki, o uşaq tutulsun, cəzalansın, cəzası verilsin. Layiqincə cəzası verilsin. Görüm, onun nə üçün belə hərəkətlərlə məşğuldur. Və onun anasını çağırsınlar, tələb eləsinlər. Mədəniyyət evində oturub müəllim işləyə-işləyə, sənin uşağın bu işlə məşğul olandan sonra başqasının uşağı nə ilə məşğul olmalıdır? Nə tərmə? Mən söyləyirəm, Mahir Orcuoğlu uşağın dayısıyam, bacımın nəvəsidir. Heç də mən eşitdim ki, balinsədədir, getdim Tovuza apardım, Tovuzdan da götürmədilər Qazaxa, Qazaxdan da Gəncəyə. Qardaşım, bura məktəb deyil, bura anarxadır. Bu məktəbdə heç bir uşaq bu son vaxtda təhsil almır. Bu məktəbə mənim heç bir sözüm yoxdur. Artıq bu məktəbi mən məktəb saymıram. Bu əgər məktəb varsa da uşaqlar məşqələ nəyə görə gedir? Məşqələ nədən ötərdi? Məktəb olan yerdə. Çağırın da direktor da içəridədir. Artıq nə sözü varsa gəlsin. Bura artıq anarxadır, məktəb deyil. Hadisə bilmirəm. Mən elə gördüyüm olduğu üçün balinsədən götürdüm, uşağı çatdırdım Gəncənin balinsəsinə. Mən Dönü Qırıqlı kənd tam orta məktəbinin direktoruyam. Olan hadisə bizim məktəbin şagirdləridir. Biri 10-cu sinifdə, biri də 11-ci sinifdə olub. Hər iki şagird həmin gün məktəbə gəlməmiş. Məktəblər kənarda hadisə törətmişdir. Onların biri böyük, biri də kiçik. Yəni, bir-birinə fərqli siniflərdə olduğuna görə, yəni, həmin şagirdlər bir-birinə fərqli siniflərdə oxuyurlar. Yəni, həmin şagirdlər həmin gün dərsə gəlməyib. Münaqişənin törədən zaman, yəni onun məktəblə olan hadisənin heç bir əlaqəsi yoxdur. Həmin şagirdlər şəxsi öz həyatları zəminində deyildiyinə görə elə hadisələr əsasında baş veribdir. Olubdur. Yəni bu haqda da polisə məlumat verilib. Yəqin polis araşdırıb düzgün məlumatı sizə çatdıracaqdır. Həsənov Neymət. Dünən nə 4-cü küçədə dururduq. Uşaqlarla getdilər bunlar aşağı. Uşaqlarla gedəndə elə dedi ki, gəlin biz də gedək. Getdi, eşin orada da ağızlaşdılar. Bıçaqla vurdu, elə Ramim mən, üçümüz xəstəxanaya apardıq. Eşinə şey götürmədi, qoylar götürmədi, toz apardıq. Toz da götürmədi, oradan da şey apardıq, qazaq apardıq. Qazaq da götür, Gəncədədir indi uşaq. Bilmirəm, onu yalan deyərəm. Dedi, dalaşdılar, hə, vurdu, bıçaqla götürdü, apardıq biz də. Hə. Yox. Deyəsən dəs vaxtı idi, hə deyəsən, hə. Dəs vaxtı idi.